Azərbaycanda ilk dəfə peşə təhsilində inklüziv tədrisin təşkili üçün işlərə başlanılıb. Avropa İttifaqı və BMT-nin inkişaf proqramı bunun üçün 3 günlük təlimlər keçirib. Sözügedən təlimlərdə Bakı, Gəncə, Şəki, Cəlləbad və Lənkəran peşə təhsili müəssisələrində çalışan müəllimlər iştirak ediblər. Peşə təhsilində inklüziv tədrisin təşkilində dünya təcrübəsini öyrənmək üçün təlimlərə xaricdən ekspert də dəvət edilib. Bu layihə çərçivəsində biz son bir neçə gündür təlimlər keçiririk. Təlimdə əsas diqqət kurikulumun məzmununun dəyişdirilməsinə, o cümlədən məktəb mühitində fərqli dəyişikliklər etməklə əlilliyi olan şəxslərin daha yaxşı təhsil almasına, daha effektiv öyrənməsinə, inklüziv pedagogikadan, o cümlədən inklüziv prinsiplərdən istifadə etməklə əlilliyi olanların daha aktiv iştirakını sövq edən bir sıra prinsiplər haqqında iştirakçılara məlumat verildi.